İYA'nın ilmisinde Azərbaycan Milli Elmlər Akademiyasının Nizami adına Ədəbiyyat İnstitutunda Şah İsmail Səfəvi Tarixi Diplomatik Sənədlər Toplusu kitabının təqdimat mərasimi keçirilib. Kitabın elmi redaktoru Azərbaycan Respublikası Prezidenti Administrasiyasının rəhbəri Akademik Ramiz Mehdiyevdir. Tədbirdə İnstitutun direktoru Azərbaycan Milli Elmlər Akademiyasının vice prezidenti Akademik İsa Həbibəyli çıxış edərək kitabın tarixi əhəmiyyətindən söz açıb. Bildirilib ki, təqdimatı keçirilən kitab vasitəsilə İranın, Türkiyənin müxtəlif kitabxanalarından, həmçinin əlyazmalar fondlarından toplanmış materiallar, diplomatik məktublar, fətva və fərmanlar Azərbaycan ictimaiyyətinə ana dilimizə ilk dəfədir təqdim olunur. Vurğulanıb ki, bu dəyərli toplu Akademik Ramiz Mehdiyevin ali vətəndaşlıq ruhu ilə qələmi aldığı Şah İsmail Xətainin siyasi irsi tarixi sənədlər işığında məqaləsi ilə açılıb. Vurğulanıb ki, Şah İsmail Xətai Azərbaycan tarixinin və dövlətçiliyinin müstəsna simalarından, görkəlmiş şəxsiyyətlərindən olub. O sözün əsl mənasında Azərbaycan dövlətçiliyinə, hakimiyyətinə və idarəçiliyinə ruh verən, onu canlandıran bir insan idi. Şah İsmail paytaxtın mərkəzi olaraq ölkənin idarəçiliyində vacib rolunu ortaya qoyub və Azərbaycanın ərazi dövlü uğrunda mübarizə aparıb. Şah İsmail Xətainin nümunəsi Azərbaycan tarixinin ən müxtəlif dövrlərində həmişə bir örnək olaraq qalıb və qalacaq. Tədbirdə görkəmli alimlərin kitabla bağlı dəyərli fikirləri dinlənilib və fikir mübadiləsi aparılıb. Bildirilib ki, Şərq-Qərb Nəşriyyat Evi tərəfindən çap olunmuş bu nəfis tərtibatlı kitab geniş oxucu marağına səbəb olacaq və Azərbaycan tarixşünaslığında 1-ci Şah İsmail mövzusu ətrafında illərdir hökm sürən ciddi problemlərdən bir qisminin həllinə qismən də olsa aydınlıq gətirəcək. Zahir Musayev, Hümmət Məmmədov, Azərtəc.